Salam, mən Tural. Bura Four Seasons Oteldir. Paytaxtımızın ən nüfuzlu otellərindən biridir. Burada qurduğumuz sistem sadəcə müşahidə üçün deyil, təhlükəsizliyi düşünmək tərzinizi dəyişmək üçündür. Kameranı sadəcə yerləşdirmədik. Hər nöqtə, hər bucaq düşünülərək seçildi. Girişlər, koridorlar, ümumi sahələr tam nəzarətdədir. Bu sistem təsadüf yox, dəqiqlikdir. Biz bu layihədə 70-dən çox Avigilon kamerası quraşdırdıq. Hər biri ağıllı, sürətli və vəziyyətə dərhal reaksiya verməyə hazırdır. Bu sadəcə müşahidə deyil, real vaxtda analiz və avtomatik qərar vermə deməkdir. Sistem süni intellektlə işləyir. Kamera sistemi sadəcə obyektivdən ibarət deyil. Arxasında güclü serverlər, sabit arxitektura və çevik idarəetmə dayanır. Biz bu strukturu yalnız bugünü deyil, sabahı da düşünərək qururuq. Kimin hara getdiyini, nə etdiyini anında analiz edir. Bunu biz sıfırdan layihələndirib sizə uyğun şəkildə quraşdırırıq. Təhlükəsizlik bizim üçün cihaz quraşdırmaq deyil, obyektin ruhuna uyğun ağıllı bir sistem yaratmaqdır. Four Seasons Oteli olaraq təhlükəsizlik bizim üçün sadəcə tələbat deyil, həmçinin təqdim etdiyimiz xidmətin ayrılmaz bir hissəsidir. Qonaqların hər an özlərini güvənli və rahat hiss etməsi bizim üçün prioritet deyil, məsuliyyətdir. Quraşdırılan sistem otelimizin tam olaraq iş prinsipinə, təhlükəsizlik siyasətinə cavab verir. iTech Group ilə əməkdaşlıq etdiyimiz müddətdə biz tam əmin olduq ki, şirkət peşəkardır, öz iş prinsipinə sadiqdir və tam olaraq keyfiyyətli iş görür və sonuçda onu deyə bilərəm ki, nəticədən tam olaraq razıyıq və onu deyə bilərəm ki, bu sistem tək bugünümüz üçün yox, həmçinin də gələcəyimiz üçün qurulan bir sistemdir. Biz sadəcə avadanlıq qurmuruq, davamlı və etibarlı həllər yaradırıq. Video müşahidəyə yatırım sadəcə texnika yox, təhlükəsizliyə şüurlu yanaşmadır. iTech Group. İnovasiyalara yönəlmiş tərəfdaşınız.